sizin kimi dostlarım, o anımdakı hansı ki mənim telefonlarımın zəngi kəsilmirdi. Məni axtaran dostlarım, ola bilər sizə cavab verməmişəm, verməmişəm həqiqətən də. Çox-çox üzr istəyirəm sizdən, amma o stresdən hələ mən çıxa bilmirəm. Yəni, çox pis idim, İlgiz. Yəni, bəlkə də yaşıma yaraşmaz bu sözü demək. Çox-çox pis idim. Sən çökmüşdün bir anlıq, bir sən... Əlbəttə, mən sən çox gözəl başa düşürəm. Mən elə bir oturub özümə baxıram, deyirəm, sən burada nə gəzirsən? Sən nə inirsən? Sənin işin oxumaqdır, sən burada nə inirsən? Sən buna layiq idinmi? Bu hücuma layiq idinmi? Bundan başlayaq. Mən buna, bu münasibətə layiq deyildim. Mən ona görə bütün dostlarıma təşəkkür edirəm. Mənə inanan, mənim düzdüyümə inanıb mənə dəstək olan dostlarıma təşəkkür edirəm. Həmçinin sənə, İlgiz. Sən mənim üçün çox başqa adamsan. Çox təşəkkür edirəm. Sən mənim ailəmin həm xeyrində, həm şərində sən başda olan adam olmuşsan. Roza, sənə təşəkkür edirəm. Abbas Bağırov, sizə təşəkkür edirəm. Ümumiyyətlə, bütün sənət dostlarıma, hamımızın başına gələn bir hadisədir. Hamımızın. Mənim dostlarım məni düz olduğumu bilir deyənə yanımdadılar.